arkada gördüğümüz bu bizim vagonlarımız 3 adet retro vagonlar adlanır. Biri A tipli, biri G tipli, biri ise Y tipli vagonlardı bunlar. Yani 30'uncu illerde, 40'uncu illerde veya 60-70'inci illerde istehsal olunan vagon tiplerindendi. İlk iki vagonlar A tipi ve G tipli vagonlar Bakı metrosunda sərnişin taşımayıblar. Onlar sadece yol olsan vagonda istifadə olunur. Ama Y tipli vagonumuz ise bizde 70'inci illerde sərnişin taşıyıb. Bir yeriyen muzey kimi, ki, retro hisler yaşatmak için sərnişin bize böyle bir layihə hayata keçirdik. Yani orijinallığı tam korunmakla her üst vagonu biz rekonstruksiya eləmişik. İstər xarici görünüşünə, istər oturacaqlarında, istər işıqlandırılmasında, maşinist kabinəsində orijinallığı qorunmaqla biz onları tam bərpa eləmişik və bir neçə gün çalışırıq ki, bunlar sərnişinlərin ixtiyarında olsun. Sərnişinlərimiz gəlib bir neçə gün İçəri şəhər stansiyasında həmin vagonlarla yaxından tanış olub nostalji hisslər yaşaya bilərlər.